Bakıdan size sanki Amsterdam'da gezdirir. O taraf İsveç, Norveç'ti, bu taraf Finlandiya'da. Aslında normal olan bir şey, bize bir lüks gibi ya, bu lüks değil. Burada bir tane çay çalsasın. Her defa daha güzel şehre gidiyoruz ya biz. Dostlar, Polşanın maraqlı şəhərlərindən birində Qdanskdayıq. Polşanın şimal şəhərində və dəniz sahilində yerləşən şəhərində. Amma heç bir anlayışım yoxdur burada nə fikirlərdir, ümumiyyətlə hara getməliyəm, nəyi necə göstərməliyəm sizə. Bunun üçün bələdçi dostlarımız buradadır. Özünüzü təqdim edin. Salam, mən Firuzə. Salam, mən Fuad. Çox gözəl. Və bu gün biz Qdanskdayıq. Super. Firuzə bloggerdir. Tam blogger sayılmasam da. Blogger, yəni çəkirsiniz. Çəkirəm, yəni köç hekayələri çəkirəm. Allah. Altta link qoyacağım Firuzənin YouTube kanalına abunə olarsınız. Və dostumuz musiqiçidir. 70 mindən çox abunəsi var, yəni yeri gəlmiş. Bəli, super. Musiqiçidir, bəstəkarlıqla da məşğulsunuz, deyil mi? Bəli, var. Bir şey. Ayrıca bu barədə müsahibələrimiz olacaq. Dostlar, siz neçə ildir buradasınız? Biz artıq 3 ildir buradayıq. 3 ildir. Alo. Onda sizin xeyli informasiyanız olacaq. Biz indi haradayıq? Oltan belə deyil, İçəri şəhərin mərkəzidir. Aha. Daha doğrusu girişidir. Girişidir. Aha. Yaxşı. Buradan aşağı Doug Street adlanır. Buradan aşağı bizim Tarkovaya bənzir. Buradan keçə bilərik. Getdik. Bəlkə buradan. Tam istəsə məncə buradan keçək, aha. Gəl bura. Bu binalara baxsaq görərik ki, hətta Qdanskdayı sanki Amsterdamda gəzdirir. Çünki bu binaların kiçik Amsterdam adlanır. Həm də bu binanın arxitekturasında Hollandiyalı olub. Qdansk özü qədim şəhərdir, bəli, amma onun qədim bir, həm də maraqlı bir tarixi var. Əvvəlki alman adı Danzig adlanır. Çünki Birinci Dünya Müharibəsindən sonra bu Qdanskda Polşalılar daha çox olsa da, Almanların əhatisi şeyində olub, ərazisində olub. Deməli, Qdansk Alman şəhəri olub. Alman şəhəri olub, bəli. Amma polyaklar daha çox yaşayıb. Amma Birinci Dünya Müharibəsindən sonra Qdansk keçib Polşanın əhatəsinə. Bundan Hitler çox da məmnun deyildi. Hətta orada bir müqavilə də vardı, onu tam adını xatırlamıram. O müqavilənin ən üzücü hissəsi Qdanskın Polşada qalması olmuşdu. İkinci Dünya Müharibəsi başlayanda ilk atılan bomba Qdansk atılıb. Çünki Hitler buranı həqiqətən Almaniya əhatəsinə keçirmək istəyirdi. Mən biləm, burada xeyli sayda Azərbaycanlılar da yaşayır, təhsil alır. Rastlaşırsınız mı? Bəli. Görüşürsünüz mü? Bir ailə ilə, təkcə bir ailə ilə, Azərbaycandan bir ailə ilə bir münasibətimiz var. O da təzəlikcə yaranır. Türklərin qurduğu ki, məsələn, mən beynəlxalq bir yerdə, beynəlxalq bir məktəbdə işləyirəm. Orada gördüyüm türklər daha çox həftə sonlarını bir yerdə keçirdirdilər. Heç bir-birini tanımırlar, həmin uşaqlar vasitəsilə tanış olublar. Amma bizdə o birlik yoxdur yəni. Onu deyə bilərəm. Nə çatışmır ki, biz o birliyi yaradırız? O başa düşmür, mən onu tapa bilmirəm nə çatışmır. Çünki mən elə gəlir ki, biz xaricə çıxanda biraz Azərbaycanları özümüzdən uzaqlaşdırırıq. Qaçırıq, elə mi? Qaçırıq, aha. Mən bura necə gəldim, heç kimə deməyim, bura mənimdir. Və yaxud da hətta Azərbaycanca sən, məsələn, kimsə danışdıranda o özün Azərbaycanda kim qələmə verir? Qələmə vermə tamamilə susur və köy biraz yanından keçsin, uzaqlaşsın, ondan sonra başlayar danışmağa. Mirazımı ev deyib gedirdim. Neylə? Deməli, bura kilsədir də? Aha, bu kilsədir. Burada indi Maria kilsəsi olacaq. O, dünyanın ən böyük kərpiclərdən ibarət olan kilsəsidir. Haa, gözəl. Dünyanın ən böyük kərpicdən tikilmiş kilsəsidir, bəli. Saint Maria kilsəsi adlanır. Nə yaxşı ki, Dünya müharibəsində bunlar dağılmayıb? Dağ
dağılıb. Buralar çox dağınıq vəziyyətdəydi. Sonradan buranı bərpa eləyiblər. Super. Eynən Varşava kimi. Yəni türklər demiş, küllərindən yenidən doğurdu şəhər. Qdanskda ən çox bəyəndiyiniz şey nədir? Azadlığı. Azadlıq təbiət. Aha. Həyata baxışları daha açıq fikirlidirlər, daha açıq görüşlü insanlar. Yəni bir də polyakça bir şeydə üzr istəyirəm, sözünüzü aha. Də gətirəm. Qdanskda məncə mottosu polyakça deyə bilərəm. Nemo volnoşçi, bez soldornoşçi. Yəni bunun da mənası odur ki, heç bir azadlıq, dayanışma olmadan azadlıq olmaz. Aha. Qdanskın mottosudur bu yəni. Azad fikir söhbəti şəhərə görə dəyişə bilir də, deyilmi? Bəli. Qdansk bu baxımdan, azad fikir baxımından deyirsiniz fərqlənir. Daha fərqlənir, bəli. Məsələn, reaksiyaları toplam olaraq fərqlidir. Şəhərdən şəhərə dəyişir. Maraqlıdır. Bunu deyim, istəsəz kəsərsiz. Hətta prezident seçkilərində belə Qdansk fərqlənirdi. Yəni burada başqa şəhərlər həmin hal-hazırdakı hakimiyyətdə olan prezidentə səs versə də, tək Qdanskın faizi müxalifətdə olan namizədə müxalif bir şəhərdir, belə deyək. Dudanı sevmirlər burada. Yox. Okay. Açıq hava konserti. Mərkəzi meydan. Tam olaraq Qdanskın belə deyək də simvoludur. Bax. A bu heykəl. Fontan. Bu kimdir bu? Konkret olaraq Neftun deyək. Neftun, aha Neftun fontan. Aha, Neftun fontan. Ha, görmüşdüm onu Google-da. Super. Bax Qdanskın bir başqa özəlliyi də mənzillərin çox baha olmasıdır. Yəni bu binalardan birində ev almaq istəsəz bilmirəm nə qədər xərcləməlisiniz. Murad, va, transformer. Fo. Ne dobre, sedi zdenča. Siz Polşada, Qdanskdan başqa hansı şəhərlərdə olubsunuz? Varşavada olmuşam, Budqoşda, Torunda, sonra başqa olmamışam. Amma digər Avropa ölkələrində olmayıbsınız? Yunanistana getmişik, istirahət məqsədi ilə. İndi o şəhər getdiyiniz şəhərlərlə buranı müqayisə edək. Mən birinci başlaya bilərəm. Aha. Balaca şəhərlərdə bayaq sizə də dediyim kimi insanların baxışı narahat edirdi məni deməyə bilərəm. Geyimdən... Yəni məhz sizə baxışı, yəni azərbaycanlıları nəzərdə tutursunuz? Azərbaycanlıları yox, sadəcə başqa rəngdən biri. Bu adicə yəni aha gəlmək sənə. Gördüyümüz kimi polyaklar sarı. Mavi göz. Yəni irsili eləmirəm, fakt onları. Fərqli görsənən insanlara qarşı biraz baxışları fərqli. Hə, faktı demək lazımdır. Varsa. Çünki bəzən mən qınayırlar ki, Avropanın, daha doğrusu Polşanı niyə tərifləyirsən? Amma mən yəni olanı göstərirəm. Amma irqçiliyin olduğu müəyyən yerlərdə bu bir faktdır. Yəni, amma tam olaraq da söz olaraq irqçilik və yaxud da gəlib mənə nəsə şey deyilməyib. Amma təhdik hallar olur. Ha, baxışlardan narahat olur. Bəli, ha, bütün ölkədə də hətta Azərbaycanda da var da. Məsələn, Azərbaycanda hal-hazırda mən Polşada olanda bəzi davranışları, indi Azərbaycanda olan davranışları düşünəndə özümə deyirəm ki, əslində bu irqçi bir davranışdır. Əlbəttə ki, əlbəttə ki.
Məsələn biz əgər bizim ölkə zənci gələndə biz nəyin edirik? Düz deyə demir, amma məzələnirik. Biz aqressiv münasibət bəsləmirik, amma məzələnirik. Hayır, sağ ol. Özümüzü ondan üstün tuturmuşuz. Bu da irqçilikdir. O da irqçilikdir. Yerli bazlıq, irqçilikdir. Qardaş. Qohum bazlıq, bu da irqçilikdir. Bu rəngarəngliyi daha çox bəyəndim bu şəhərdə. Çox rəngarəngdir. Hələ ki, düzdür, sahil şəhəridir. Hələ ki, dənizə biraz gedib çıxamamışım. Dəniz əsrətindəyik biz. Oba, bu da çay. Deməli, bu şəhərin... Buradan gedə bilərik, məsələn, bu pirat gəmisini də görə bilərik. Murad üçün də yaxşı olar. O, Murad. Bax, piratların gəmisi. Partiləri də görmək olar, gəmi partisi. Sonra bir dənə kater kira eləyirsən, çıxırsan. Bir saatlik gəzinti olur, hətta sabah istəsəz gedə bilərsiniz. Westerplatte deyilən bir yer var, yəqin ki, baxmışsınız şəkillərdə. Çox da böyük bir mənzərəsi yoxdur. Qdanskın ən məşhur simbol belə deyildi, mənzərələrdir. Google-da Qdansk yazsanız bu şəkil çıxacaq. Hə, bunu görmüşəm. Bu deməli hərəkət eləyir. Bəli. Mən elə bilirdim, bu bərkidiblər, sadəcə muzey kimi falan. Bu gedir bir saat Westerplatte-ya, bir saatə də qayıdır. Super. Deməli, bu həqiqətən də köhnə gəmidir də, o vaxtın tarixi gəmisidir. Baxın, topları da var. Bu gəmidə olmuşam mən. Bizim işin il sonu partisi burada olmuşdu. Gözəl. Nə qədər şey iş yeri doğru. İnanılmaz, həqiqətən də. Deməli, çay boyu gəzmək olar, dənizə qədər gedib çıxmaq olar. Təksə bundan yox, məsəl üçün, onlarla da bilirəm. Onlarla gedə bilərsiniz, ya. Super. Böyük ehtimal biletlər fərqli olacaq qiymətlərdə. Təxminən bilmək olarmı biletlərin qiymətini burada? Mən açığı desəm pulsuz getmişəm, amma deyəsən 100 zlot ya 50 zlot belə bir civardadır. Uşaqlara böyük ehtimal ucuz olacaq. Ağladım. Bu binalarda da yaşayış var, yəni onu deyə bilərəm. Yaşayış? Ay da, ona bak, kimsə orada uzanıb baxır. Həqiqətən, aha. Ay da, həyat yaşayır, həyat. Amma uzun müddətdə bu binalarda yaşamaq istəyərdiniz, belə səs-küyün içində. Biraz iş yaşamaq istəyərdim, hə. Ən azından bu mənzəriyə görə. Bir müddət. Bildiyim qədəriyilə Krakov, Polşada bir nömrədir də turist baxımından, turist şəhəri sualıdır. Qdansk deyirəm bir nömrədir, biz bugün Krakovla Qdansk yarışdıracaq. Dava eləməyəcəm, dava eləməyəcəm. İndi siz deyirsinizsə ki, deməli yer dəyişmə oldu dostlar. Keçən videoda dediyim kimi deyil, artıq Qdansk Polşada birinci turist şəhəridir. Gələn səfərdə görə hansı şəhəridir. Yox, həqiqətən də burada uca başqa şeylər görürəm mən. Krakovda görmədiyim şeyləri görürəm mən burada, dostlar. Hər dəfə daha gözəl şəhərə gedirik, biz. Taksi də var, deməli, deyilmi? Aha, bu necə yəni, bu suda taksidir, pulunu versən istədiyin yerə geçsin. Böyük ehtimal, aha. Ay, da ona düşün. Hətta fərdi şəkildə qayaqdan istifadə eləmək olur. Aha, böyük ehtimal kiray eləyiblər, yəni buradan kiray eləyib. Hər şey olur, hər şey olur. Binaları çox ləzzət elədi, həqiqətən. Buranın arxitekturası həqiqətən çox qəşəngdir. Yeri var. Vaa, pirat gəmisi gedir bura. Hə, dostlar, keçən videoda Krakovu unudun. Bura Qdanskdır, tamam fərqli bir yer imiş. İndi biz yay ayında gəlmişik və mən biraz qalın geyimdə gəlmişdim bura, çünki soyuq idi vağzalda düşəndə. Amma indi artıq normala düşür.
Kışı necə keçir bu? Çox sərt. Biz burada mənfi 20 görmüşük. Mənfi 20, mənfi 20 dərəcələr yani. Burada məndən soruşurlar ki, yani belə bir qışı olur Azərbaycanda. Yəni biz Azərbaycanda mənfiyə düşməmişik. Qar yani yağır. Bu il dekabrdan yağdı, aprelə qədər yağdı. Yəni bu gün də yağır. Yağır, yağır. Ama hava yenə sərindir. Ona görə Gdanska gəlmək istəyən təhsil və ya da iş vəxtdir. Bunu nəzərə alsın. Nəzərə almalıdır. Yəni bu çaya, dənizə, gəmilərə baxıb aldanmıyor. Yəni bu da var. Həqiqətən, hətta qışı güneşdə tez batırır. Yəni qışın gəlmək. Dördün yarısı hava qaralır. Dördün yarısı. Dördün yarısı. Burada dördün yarısı artıq hava qaralır. Əgər təksizsə, oxumağa gəlmişsə, pulunuz da biraz azdırsa, yəni depresiv bir şəhər kimi yadınızda qalacaq. Yaxşı. Elə təhsildə işdən danışırıq. Siz oxuyursunuz burada, deyilmi? İşləyirik. İşləyirsiniz, amma oxuyursunuz burada. Yox. Ha, Polşada ümumiyyətlə oxumuyorsunuz. Oxumamışam. Azərbaycanda oxuyursunuz. Aha. Ha, ha. Deməli, Azərbaycanda oxuya-oxuya gəlib burada, necə deyim, yaxşı bir yerdə işləmək olar, deyilmi? Bəli, onlar məsələn, mən özümü bu barədə şanslılarla hesab edirəm ki, Qafqazda kimya müəllimliyini oxuyub, bura gəlmişəm, etmə magistratura almışdım. Amma gəldim burada beynəlxalq bir məktəbdə, buranın nəzdində olan bir vaxtıda müəllimə kimi işləyirəm hal-hazırda. İndi hal-hazırda bizdə yay məktəbidir, yay məktəbində müəllimə kimi işləyirəm. Amma belə ümumi olaraq da o vaxtada müəllimə kimi işləyirəm. Mən isə özəl dərslər verirəm, həm də mən də elə özəl dərslər musiqi ilə bağlı. Bəli, bəli. Piano dərsləri verirəm. Həm də ondan əlavə mən də beynəlxalq məktəbdə uşaqlar üçün dərslər keçirəm. Polşaya viza ilə gəlib Almaniyaya keçmək söhbəti. Yəni bu artıq. Qaqa məni bir dənə həll elə Polşaya. Burax mən özüm həll edəcəm. Polşaya keçim, oradan gedəcəm Almaniyaya. Polşanın sanki bir nədir deyim. Keçib kimi görürlər. Sonra da deportasiya olanda hansı ki son vaxtlar çoxalıbdır bu məsələ. Son vaxtlar elə Almaniyada çoxalıb. Ən məşhur mərsət Qdansk Universiteti. Politeknik bir daha medikal üniversite, tıp üniversite. Bir daha ses Vesbi, Vışı Bakova Şkola. Ha, bak, Vesbi nasıl? Azerbaycan'da en çok talebelerin geldiği yer. Neye göre mesela Azerbaycan'da Vesbi'yi seçiyorlar? Çünkü çok asandı, sanatlaştırma işi diye. Sadece interview vermek. Buradan gelirken. Buradan kruz gemileri var. İsveç'e gidiyor, Danimarka'ya. Qdansk'ın özelliğinden danışalım. Daha çok neyle tanımlı? Öncelikle amber daşları, məşhur, özünə məhsul daşları var Qdansk'ın. Amber? Bəli, amber deyəndə yani qiymətli daş Chopin adına filarmoniya var. Bəzər hər akşam demeyim ama müəyyən günlərdə klasik konsertlər keçir. Klasik konsertlər keçir, piano konsertləri. Çox maraqlıdır. Özellikle gece çok maraqlı bir hava alırsın. Mən Polşada daha çok beğendim ki, buradan belki de ben uşaqlıyam. Yani uşaqlılar için her türlü şəraitin yaratılmasıdır. Güzəşlər indi öz yerində. Ümumiyyətlə, yani uşağı keçdim. Her şey insan için. Hatta aslında normal olan bir şey bize böyle şey yarar. Lüks kimi yarar. Lüks kimi yarar. Lüks değil. Deniz aktarmağa çıkan kuş. Buranın Stoçniya, məsələn, ən məşhur Stoçniya yeri var. Gənclərin ən sevdiyi yerdir. Stoçniya nədir? Partilər belə açıq bir yerdir. Aha. Necə deyək? Əyləncə mərkəzi. Hər axşam, yəni önündə
böyük sıralar olur. Gənclərin parklədiyi yer oradır. Elektrokubostoçkiya. Yəni qıdansa gəlib oraya getməmək mümkün deyil, amma təbii ki, uşaqla yox. Qıdanskda evlər necədir? Yəni mən kiraya qiymətləri nəzərdə tuturam. Siz də yəqin ki, kirayədə yaşayırsınız. Bəli. Çox baha. Hətta deyərdim ki, Polşada ən baha kiraya evlər olan ərazi buradır. Hətta Varşavadan da? Bəli. Varşavadan da baladır. Maraqlıdır. Çünki bura liman şəhəridir. Dənizə görə dəniz tərəfi ümumiyyətcə şeydir, bahadır yəni. Orada özü köhnə evlərdir. Hətta nənə baba evləri deyildi. Buna baxmayaraq qiymət yüksək. Burada mən fikirləmişəm, hər il minimum əmək haqqını artırırlar və eyni zamanda müəyyən bahalaşma da hiss olunur. Amma çox cüzi hiss olunur. Yəni belə aşırı dərəcədə hiss elədiyim bir bahalaşma. Tənzimləyirlər hamısı onu. Yəni hiss eləmirsən. Lotun özünü, yəni oranın yerli pulunu alım gücü yüksək. Yəni elə aşağı səviyyədə deyil. Ola bilər manatdan daha dəyərsiz ola bilər. Amma bu ölkədə, öz ölkədə necə manatın məsələn Azərbaycanda alım gücü çox zəifdir. Çox bərbat olur, amma buranın zilot alım gücü öz ölkəsində çox yaxşıdır. Təbii ki, narazıçılıqlar var. Biz bu kənardan gəlmişik, hələ tam mənimsəməmişik. Yerli əhali ola bilər çox. Ola bilər yox, yəni narazı olanlar çox insan var. Deməli, bura əvvəl həbsxana olur. Hətta belə bir şey olmuyor. Bu şeydə asırmışlar, əsrlər burada asılırmış. Əgər icazə verilmişlərsə, hə, yerimə icazəsi olanlar ancaq buradan o tərəfə gedə bilərlər. Dəhşətə canlı. Təsəvvür elədim bir anda. Dəhşətə canlı. Amber daşlar. Amber daşları sən də söyləyir. Bu evdə danışmalıyız. Amber daşlar. Dayaqçılar biraz çoğuluydu ama bunu biraz sarı gəlir. Bunu bücütlərə yetirmiş ama. Bunu yuxarı bir mətdə ikinci Fərqli şəkil çəkdim. YouTube sizə qalır. Deməli, bura haradır? Forum Qdansk. Forum Qdansk, deməli Qdanskın ən böyük ticarət mərkəzi, deyilmi? Ən böyüklərindən biri deyə. Biri. Burada hər bir şey, geyim, qida, kosmetika falan hər bir şey tapa olar. Super. Qdanskın sualtı dünyası. Danışa, nəqliyyatından. Ümumiyyətlə, tıxaslı şəhər adlandırmaq olarmı Qdanskı? Bəzi vaxtlarda, bəzi anlar, işdən çıxış anlar vaxtlarında, bəli, tıxac olur, amma çox qısa müddətdə. 10-15 dəqiqəli çəkən çox. Bir də müşahidə elədim, park etmə məsələsi problemdir burada, deyilmi? Yəni, sıxılıq olur deyə. Maşın çoxdur. Maşın çoxdur, bəli. Bəzi parkinglərdə, demək olar, əksəriyyət parking ödənişlidir. Jimaja indi getdiyimiz ərazidə hələ ki, bəzi yerlərdə ödənişli, pulsuz parkinglər var, amma belə demək olar, hər yerdə parkinglər ödənişlidir. Bu da opera binasıdır. Bura Ronald Reagan Park adına. Amerika Prezidentinin adına salınmış bir parkdır. Və parkdan həmən sonra dəniz, artıq dənizə çatmış olur. Hətta heykəl də parka baxıb əsən, parka ilə bir dənə alıb. Vav,
Qdanskda dediz evlər baxırıq. Konkret olaraq məsələn kvadrat metrinə görə neçəyə düşür evlər? 5000. Məsələn bizim yaşadığımız yerdə yaş deyəndə orada kvadrat metri 5000 zlotdan başlayır. 4700, 5000, 6500 qədər. O da hələ fundamenti atılmamış evlərdə. Fındıq ağacı. Bəs yaxşı. Fındıq ağacı bu. Wow. Zakatal aldı yoldaşım. Anında, anında tanıdı arkadaşlar. Yani burada fındık yetişirse biz burada hemenle başlayalım. Fındık biznesi kuralım. Siz bence Gdansk'a geçeceksiniz onda. Yeri var. Bizi gözlüyor o diyor. Yok buradan. Ama şiremez. Yine arazisine göre değişir. Yani aylığı ne kadar gelir? Təxminən mərkəzdə və qıraqda, dənizə yaxın, dənizdən aralı. 2200, 2500, 2600. 40 kvadrat metr. Ortalama 40 kvadrat metr. Hatta daha küçük olabilir. Burada bir tane çay çatasan. Türkler kebap. Bu çimə xəstəsidir. Nə vaxt qoyacaqsınız mənə deyir. Nə vaxt nə? Nə vaxt qoyacaqsınız mənə deyir. Çox əziyyət çəkir, şu an belə böyükdür. Wow. Nə mənzərədən. Çimənlik belə olar. Səliqəli qumu var. Təmizdir bu, yəni qarqız qabıqları, qarqıdalı şey çox yoxsa qumun içində. Zibil metrəsi var, hər şey üçün. Baxın dostlar, burada artıq Polşa torpaqları bitir. Baltik dənizi başlayır. Çox xoşbəxtsiniz ki, siz də belə bir şəhərdə yaşayırsınız. Qdansk 1, Krakow 0. Yəni bu baxımından bəli, Qdansk birinciliyi ələ keçirir. Dənizin görüntüsü, bilmirəm bir kamerada necə də görsənir, yəni siz necə görürsünüz monitorlarda və ya telefonunuzda. Amma həqiqətən də canlı olaraq çox super görsənir. Hətta təmizliyi məni heyran eləyir. Qumu da çox qəşəkdir. Baxın, həzz alın sadəcə olaraq. Gedək suya da baxaq, əlimizi vuraq. Müqayisə eləyək də Xəzər dənizi ilə Baltik dənizini müqayisə edək. Buzluq deyəndə mən tadına baxmayacağam. Gəl, əl. Bir baxaq görək nə görsən. Murad, su necədir? İndi biz Baltik dənizinin necə dəniz olduğunu yoxlayacağıq Muradla. Murad, qaçdı. Baltik dənizinin Qdansk körfəzində hazırda dənizdəyik. Uşaq çox sevinir. Dəniz xəstəsi. Yəni su saat təxminən 12-dir. İlıqdır.
Yani rahat sürmüyorlar. Bak haradasa bir 20 metre aralanmışım, 20-30 metre. Hala da daha yazdı. Yeri var. Oh süper. Allah. İyi yeri var dostlar, her kadar da gelip Baltik Denizi'ne çıkacağıma inanmırdım. Süper bir yerdi. Ya hele devam edeyim. Eğer Polşa'dasınızsa mutlak buralara gelin. Ya da yay arzında planlaştırırsınız Avrupa'ya gelmeye. Mutlak Polşa taraflara gelin. Oh, her gelmişim. Deniz pulsuzdu. Yani çimerlik pulsuzdu. Yani hansı bir ödeniş falan talep olunmur. Sadece olarak girişte, o taraflarda girişte yüklerinizi koymak için, çantalarınızı koymak için pullu yerler var. Bağlayırsan, açar da özünden götürürsen. Tehdit yerlerde, kafe kimi yerler var. Kalan her şeyi özün getirirsen. Ve zibilliyen görmedim buraları. Ciddi şekilde rahat olur ve insanlar da şuuru şekilde başa düşürler ki zibillenme olmaz. Savaş günü yine de geleceğiler. Ha necədir dəniz? Yaxşıdır. Baltik dənizidir bura. Bu dənizin adı nədir? Burada Baltikdir. Wow. Dəniz artık Gdansk'ı biraz da yükseğe kaldırdı, reytingini kaldırdı. Çünkü bizim belaçı dostlarımız qeyd etmişler, burada kirələrin, evlərin qiymətin baha olmadığından bağlı. Daha sonra havanın qışda çox soyuq olmadığından bağlı, hətta mənfi 20 dərəcəyə qədər olmasından bağlı açıqlamaları məni bir qədər həvəsindən salmışdı. Amma dəniz artıq Gdansk'ı daha da yaxşı yerlərə qaldırdı. Və burada həqiqətən də yayda çox gözəl vaxt keçirmək olar. Çox uzaq da deyil. Məsəl üçün, şəhərin mərkəzindən dənizə bir neçə kilometrdir, 1-2 kilometrə yaxındır. Və şəhər boyu, demək olar şəhərin sahili haradasa yarıya qədər çimərlikdir. Burada parklardır birinci növbədə və parkdan giriş edirsən çimərliyə. O başdan düz bu başa. Bax, hələ davam edir. Dostlar, bax, o tərəf, baxın dostlar, o tərəf İsveç, Norveçdir, bu tərəf Finlandiyadır. Həmin ölkələrə istəyirsiniz, bax, gəmilər də var. Min, get. Yani çok soğuk. Sement kimidir bu mu? Su da soyuqdur. Artık soyudu suyla. Ama hamıslar kimirlər. Heç dərin getmədi. Polşanın daha bir maraqlı şəhərindən ayrılırıq. Son olarak təəssüratlarımızı bölüşmək istəyirik. Əvvəlcə onu deyim ki, siz bura gəlmək istəyirsinizsə bir günlük də olsa, məsəl üçün bir gecə, iki gündüz olmaqla hostellər var münasib qiymətə, ailənin qalması üçün təxminən 180-190-200 lota bir otaq tamamilə sizin olur. İçərisində vannası, hamamı, yataqları, hər şey öz qaydasında. Ümumilikdə Gdansk barədə nə deyə bilərik? İstərdim həyat yoldaşım Mədinə xanım bu barədə fikirlərini desin. Gdansk bir gün gəzləsi şəhər deyil. Biz qısa müddətə gəlmişdik. Bir gecə qaldıq. Doymadıq, amma çox gözəl idi. Hərəsindən az-az olsa baxa bildik.
Ama rahat rahat bakmağa vaxtımız olmadı. Fikirləşirik ki, növbəti dəfə daha biraz da uzun müddətə gələk, daha çox incələk, çəkə bilək. Mənim xoşuma gəldi, çox gözəldi. Ən çox nəyin xoşuna gəldi? Dəniz. Baltik dənizi. Super. Bir də pirat gəmisi gördük, o maraqlıydı mənim üçün. Şəhərin sentr tərəfi maraqlıydı. Digər şəhər, getdiyimiz şəhərlər kimi, məsəl üçün, Poznan kimi yığcan deyil. Şəhər biraz uzunsov olduğu üçün burada maraqlı yerlər şəhərin bir yerində cəmləşməyib də. Hərəsi bir tərəfindədir. 4 kilometr belə getməlisən, 5 kilometr belə. Təşəkkür edirəm izlədiyiniz üçün. Şərh bölməsinə fikirlərinizi yazın. Video xoşunuza gəldi mi, gəlmədi mi? Və təbii ki, abunə olmağını unutmayın ki, növbəti dəfə daha maraqlı şəhərdə bizim video blogumuzu görəsiniz. Like qoyun, abunə olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.